İkinci Qarabağ döyüşləri başlayanda Qazi Hüseynov Kənan Soltanoğlu və ehtiyatda olan hərbi qulluqçu Başçavuş Məmmədov Elmin Bakiroğlu Neftçala rayonundan könüllü olaraq döyüşlərə qatıldılar. Kəlbəcər istiqamətində gedən döyüşlərdə kəşfiyyatçı kimi düşmənə ağır zərbələr vuran igidlərimiz bugün fəxrlə deyirlər ki, Qarabağ Azərbaycandır. Hər iki igidimiz döyüşlərə bir qatılıb, qələbəni bir qazanıblar. Torpaqları işğaldan azad eləyəndə bir də onu fikirləşirdim ki, yəni orada ölümlə üz-üzə qalanda onda dərk edirsən, həyat nədir, ölüm nədir. Qaldı ikincisində biz heç vaxt mənlə gedən oğlanlar biz vətənə özümüzü qurban demişdik. Bu ölkə qan bahasına alınmalı idi. Təbii ki, şəhidsiz ölkə azad olunmur. Bu öz yerində. İkincisində də qalanda nə bilim valla, mən bir də onu bilirdim ki, ya mən kişi kimi şəhid olaram, ya ki, bu ölkə alınmalıdır. Bu ölkə alınmalıdır. Bir də mənim ölümümlə 700 nəfər, 800 nəfər, 1000 nəfər oğlana qədər qalacaq isə yaşasın Azərbaycan. Mən bu ölkəyə canım qurbandır. Allah Ali Baş Komandanımıza ömür versin. Biz onun əmri ilə, irəli əmri ilə torpaqlarımızı azad elədik. Allahım bugünkü gündə min şükür. Min şükür Allah'a. Könüllü olaraq sentyabrın 27-sində başlayan döyüşlərə qoşuldum. Yəni Allahım bu gündə min şükürlər olsun ki, o torpaqlarda tökülən şəhid qanları boş yerə getmədi. Allah Teala o gücü, o qüvvəti bizə verdi ki, biz o torpaqları işğaldan azad etməyi bacardıq. Qazi qardaşımız da Hüseynov Kənan yəni döyüşlərdə çox böyük şücaətlə iştirak elədi. Orada düzdür, yaralandı düşmənin atdığı mərmi nəticəsində. Şükür Allaha ki, bir yerdə olduğumuza görə bir-birimizə qardaşlıq münasibətimiz, belə deyək, vətənpərvərlik hissimiz olduğuna görə heç bir qardaşımızı, yəni istər şəhidi olsun, istər yaralısı olsun, orada qoymadıq. Allahın bu gününə yenə min şükürlər olsun. Yəni əziyyətimiz boşuna getmədi. Cənab Ali Başkomandanımız, Cənab Prezidentimiz İlham Əliyev bizə yəni arxadayaq oldu. Başımızın üstündə bir rəhbər kimi durub, yəni ən gözəl belə deyək, dayağı nəticəsində biz irəli getməyi bacardıq. İgidlərimiz deyir ki, biz hər düşmən postlarını alanda çox sevinirdik və bu bizim haqqımız idi.